Xan ata, dünyanın gərdişi məni yaman çaşdırdı. İki əlfi ilan arasında qaldım. Nə şaha dost deyə bildim, nə də imperatora. Yox Allahım, belə amansız olma. İbrahim Xəlil, öldürmə. Əmanət qoyduğun Qarabağı qoruya bilmədim. Bağışlama məni xanata, bağışlama məni. Onun elədiyi yaxşılığın güdazını vermə Allahım. Yox Allahım, yox. Xan! 1763-cü il, 5 ildir Pənahəli xan, oğlu İbrahim Xəlil ağanın azad olunaraq Qarabağa xan göndərilməsi əvəzində Şiraz şəhərində özünü İran şahının vəkili elan etmiş Kərim xan Zəndin girovudur. Girov dustaq deyil, amma onun Şiraz şəhərini tərk eləmək icazəsi yoxdur. Bu nə yox idi, Murtuza? Şuşada nələr baş verir? Qarabağdan yaxşı xəbərlər gəlmir, xan. İbrahim Xələ nəsə olub? Yox. Heç nə olmayıb. O, xainlərə izin verib ki, təzdən qayıdıb Qarabağda yaşasınlar. Necə? Xainlər Qarabağa qayıdıblar? Hə, güya söz veriblər ki, sakit yaşayacaqlar. Oğlum da inanıb? Hə, inanıb. Yox, inanmıram. İnanmıram. Mən onu Şirazdan Qarabağa yola salanda demişdim. Dönə-dönə demişdim. Min bir əziyyətlə qovduğun o qudurmuş itləri Qarabağa buraxma. İt tayfası nəfsini bir yerə saldı mı? Orada xeyir-bərəkət olmaz. Məcbur olub, xan. Kim xanı məcbur eləyə bilər? Havadarları. Çoxalıb, havadarları. Tapşırmışdım. Demişdim. Mənim. Pənahəli xanın oğlu olduğunu unutma. Heç kimin nə hədəsinə, nə də şirin dilinə uyma. Aldanma. Pənahəli xan Cavanşir Qarabağın Sarıcallar elindən idi. Qarabağ xanlığının vəziri olmuş Mirzə Camal özünün Qarabağnaməsində onun haqqında belə yazır. Mərhum Nadir Şah Gəncə, Qarabağ, Tiflis və Şirvan vilayətlərini aldıqdan sonra ellər və kəndlər arasında görüb tanıdığı hər bir şücayətli və işgüzar adamı yanına çağırıb onu məvacib, ehtiram, mənsəb sahibi eləyərdi. O cümlədən ellər arasında Pənahəli bəy Sarıcalı Cavanşir adı ilə şöhrət tapmış, hər işdə fərqlənmiş, ad çıxarmış, müharibə və davada taytuşuna üstün gələn və xüsusilə mərhum Nadirin Rum qoşunları ilə etdiyi müharibələrdə şücayət göstərmiş Pənah bəy də öz yanına apardı. Pənahəli doğma Qarabağın Elad cəmaatı ilə bağlı Nadir Şah Əfşarın köçürmə siyasətinə qarşı çıxaraq onun sarayını tərk elədi, vətəninə qayıtdı. Burada başına dəstə yığaraq, təxminən 2 ilə öz hakimiyyətini Qarabağın əksər ərazilərinə yaydı və nəhayət, Nadir Şahın qətlindən sonra 1747-ci ildə Qarabağ xanlığının əsasını qoydu. Qarabağ xanlığı gücləndikcə, pərakəndəlik tərəfdarı olan bəzi feodalların və xristiyan məliklərinin pozuculuq fəaliyyətləri də artırdı. Xan hakimiyyətini tanımama kimi halların qarşısının qəti olaraq alınmasının hərbi-siyasi baxımdan zəruri olduğunu Pənahəli xan anlayırdı. Xarici qüvvələri xanlığın ərazisindən qovandan sonra məqamı yetişdi. Pənahəli xan düşmənləri ilə birləşib ona qarşı döyüşən, xanlığı daxildən parçalamaq üçün düşmən əlində alət olan xəyanətkar xristiyan məlikləri ilə mübarizəyə başladı. Nəticədə
xristiyan məliklərinin bəziləri könüllü olaraq İslam dinini qəbul edib xana tabi oldular. Bəziləri isə Qarabağdan getdilər. Beləliklə, qanlı qadalı toqquşmalara son qoyuldu. Qarabağ azad nəfəs almağa başladı. Şirazda girov olan Pənahəli xan eşidir ki, İbrahim Xəlil xan köçüb getmiş xainlərin, xristiyan məliklərinin geri qayıtmasına və Qarabağda yaşamasına icazə verib. Sonralar fəsadlara səbəb olacaq bu bağışlanmaz səhvin qarşısını almaq üçün Pənahəli xan nəyin bahasına olursa olsun Şuşaya qayıtmaq qərarına gəlir. Oğlum! Axı, niyə mənim zəhmətimi yerə vurdun, oğlum? İçim tutub yanır. Yanıb tökülürəm. İnanıb. Cırtırım çıxır. Sönməsə, içim özümü külə döndərəcək. Şuşaya qayıtmalıyam. Şuşaya qayıtmalıyam. Gedib Kərim xan zəddən rüsxət istəyəcəm. İllərdir bax burada Şirazda qonaq adı ilə ona girovam. Özüm öz xoşumla xanlığımın xatirinə bu addımı atmışam. Hər şey ona başa salaram. Xan, İbrahim Xəlil xan, sənə xətər dəyməsin deyə Kərim xanın dediyinlə oturub durur. Kərim də bunu bilir. O heç vaxt səni Şirazdan buraxmayacaq. Niyə? Müsəlman deyil. Məndən yaxşılıqdan başqa nə pislik görür. Gedəcəm. Gedəcəm, mütləq gedəcəm. Kərim xan Zənd özünü İran şahının vəkili elan elədikdən sonra ona tabi olmayan Fətəli xanı məğlub eləyərək edam elədi. İbrahim Xəlil ağanı zindandan azad eləyib, özü ilə paytaxt elan elədiyi Şiraz şəhərinə apardı. Artıq yaşa dolmuş Pənahəli xan, Kərim xan Zəndin qələbə münasibəti ilə təşkil elədiyi Şiraz qonaqlığına gəldi. Oğlu İbrahim Xəlil ağanın əvəzinə şaha girov qaldı. İbrahim Xəlil ağa Qarabağa qayıtdı və uzun müddət Qarabağ xanlığının xanı oldu. 1806-cı ildə işğalçı Rus dəstəsi onu 17 ailə üzvü ilə birlikdə xaincəsinə qətlə yetirdi. Xan! Ayaq saxla. Özünü yüngül saqqal eləmə. Xeyri yoxdur. Düzü deyirsən, rüsxət verməyəcək. Özümü yüngül saqqal eləməyim. Amma yerlə göy birləşsə də, biz mütləq Şuşaya qayıtmalıyıq. O xainlərə qol qanat açmağa İmkan vermək olmaz. Yoxsa zəli kimi yapışacaqlar bizdən. Nə baxırsan, bir şey fikirləş Murtuza, bir əlac elə. Neyini? Yadındadır. Nadir Şahın sarayla Xorasandan necə qaçdıq? Əlbəttə yadımdadır.
Bax, Şirazdan da elə qaçarıq. Xan, burada hər addımda bizi qaraba qara izləyirlər. Əgər qaçsaq, tutub zindana salarlar. Əşi, dörd divar dibi də biz. Buranın neyi zindandan yaxşıdır? Səbr elə, xan, səbr elə. Səbrinə hər şey həll eləmək mümkün deyil. Mən o yurdu orada ölmək, orada bastırılmaq üçün qurmuşam. Qayıdacam. Qayıdacam, mütləq qayıdacam. Ölsəm də qayıdacam. Qarabağ xanlığı elan edildikdən sonra başlıca vəzifə onun möhkəmlənməsinə nail olmaq idi. Pənah xanın bu sahədə ilk tədbirlərindən biri Qarabağın Nadir Şah tərəfindən sürgün olunmuş ellərini Xurasandan doğma torpağa qaytarmaq oldu. Köçkünlərin geri qaytarılması və dədəbaba torpaqlarında yerləşdirilməsi Qarabağ xanlığını gücləndirdi. Xan, belə olmaz. Neçə gündür heç nə yemirsən, içmirsən. İçim iqqeylə doludur. Yemək ara yiyim. Düz əməllə yuxuda yatmırsan amma. Necə yatın Murtuza? Dağlarımın örpəyini başından atacaqlar. Ağ yaylıqlı ağaclarımı qıracaqlar. Cıdır düzünün yaşıl donunu soyunduracaqlar. Necə yatım Murtuza? Necə yatım? Xan. Allah özü bilən məsləhətdir. Necə bilirsə, elə də eləyəcək. Sən az da olsa yatmalısan. Yata bilmirəm. Yuxum hər şey çəkilib. Onda al bunu iç. Bu nədir? Biyuşdarı. Burada yaxında bir dərmanxana var. Onlar məsləhət gördülər. Deyirlər ki, çox təsirlidir. Yoxlamışam. Doğrudan da dedikləri kimidir. İç bunu, yuxu özü aparacaq səni. İç, iç. Ah.
can. Ömrüm günüm, halın necədir? Pisdir, Pəna. Çox pisdir. Sənsiz yaşamaq çətindir, Pəna. Bütün arzularım yarımçıq qalıb. Ölmək istəyirəm, Pəna. Ölüm də məndən qaçaq düşüb. Belə fikirləri başından atı. Qayıt, Pəna. Qarabağın nizamı pozulub. Gəl, Pəna, gəl. Qayıdacağım. Mütləq qayıdacağım. Mütləq. Biz hələ nəvələrimizin toyunda qol qaldırıb oynayacağıq. Mən hələ sənə çox şey demədim. Demədim ki, o alçaqlar təzdən baş qaldırıblar. O vaxtı izin vermədin, ürək yumşaqlıq elədin. Gərək sənin sözünə baxmazdım. Hamısını qılıncdan keçirərdim, hamısını. Xəyanəti bağışlamaq olmazdı, olmazdı. Dar günündə yanında ola bilməyən balan ölsün, ay Şuşa. Ay Şuşa. Allah səni saxlasın. 3 gün deyə yatmışsan sən. 3 gün. Hə. 3 gün. Qorxdum, qaçdım o dərmanxanaya. Dedilər ki, bu bihuşları belədir. Onu içdin, ölü kimi yatırsan, heç oyaq olmağın da bilinmir. Ölü kimi yatmışam. Hə. Allah oxsaq eləsin, elə bildim keçinmişsən. Yaxşı. Biraz su gətir, sanmışam. Zirvəsində duranda dağın nə boyda olduğunu görmürsən. Elə ki, ətəyinə düşürsən, dönüb geri baxırsan, hansı ucalıqdan indiyini görürsən. Vətən də belədir. Yalnız qürbətdə onun nə qədər əziz olduğunu anlayırsan. Vətənsiz yaşamaq, yaşamaq deyil. Əzabdır, əzab. Allah kəssin,
belə yaşamağı. Mən indi bunu içəcəm. İçib uzanacağım taxtın üstünə. Gedib Kərim xana deyərsən ki, Fənayəli xan öldü. Amma ölməmişdən qabaq vəsiyyət elədi ki, onu Qarabağda bastırsınlar. Bilsə öldürər. Cəhənnəmə öldürər. Fənayəli xana belə ölüm yaraşmaz. Bura bax. Şuşanı mən yaratmışam. Şuşan mənim balamdır. Ata balasından ötürü özünü qurban verirsə, bunun nə vəziyyətdə eləyir, onun nə mənası var? Get. Xan, bəlkə... Bura bax, eşit məni, get. Get. Kənim xana de ki, məni Şuşaya buraxmadı. Heç olmasa meydimi Şuşaya göndərsin. Fənayəli xan xarici və daxili düşmənlərə qarşı döyüşmək, xanlığın müdafiəsini gücləndirmək üçün süvari qoşun yaratdı. Bayat və Şahbulaq qalalarını. 1752-ci ildə isə Sıldırım qayalar üstündə Pənahabad qalasını dikərək Şuşa şəhərinin əsasını qoydu. Şəhərdə daş və əhəngdən məscidlər, evlər, meydanlar və hamamlar tikdi. Fənayəli xan Qarabağın sərhədlərini genişləndirdi. Ərazidə yaşamağa müxtəlif elatları dəvət elədi. Kəndlər saldı. Şuşa Qarabağın ticarət mərkəzinə çevrildi. Şəhərə gələn tacirlərin və qonaqların sayı artdı. Xanlığın ərazisində Pənahabad adlı gümüş sikkədən istifadə edilirdi. Şuşanın tikilməsi ilə Azərbaycan coğrafiyasına sadəcə yeni bir yaşayış məskəni artırılmadı. Bundan sonra Şuşa Azərbaycan tarixində məhvər nöqtələrindən biri olacaqdı. Pənahəli xan Şuşanı tikdirib oranı Qarabağ xanlığının paytaxtı eləməklə yuxarı Qarabağda tarixi türk-müsəlman varlığına istinadgah yaratdı. Şaftar özünün apardı ki, güya pis xəbər eşidib. İzin verdi. Qoğaz, araba tapmışam, molla da çağırmışam. Bir şəhərdən çıxana qədər Quran oxuyacaq. Əla. İndi sən bir huşları içirsən, yatırsan, mən də adamları çağırıram, səni qoyuruq arabaya, yola düşürük. Qarım İhtisa, heç ağlımıza da gəlməzdi ki, bir gün gələcək, bax kifəyimizi əlimizə giyinməsək, Şuşaya qayıda bilməyəcək. Tələs, xan, tələs. Vətənə qayıdırıq, vətənə. Heç çatarım. Əlbəttə. Atalar deyib ki, evə aparan yol qısa olar. İnanmağım gəlmir, yuxu görmürəm. Yuxuza dör, yuxuza dör. Qarabağa qayıdırıq, Qarabağa qayıdırıq, xan. Qayıdan kimi, bax Şuşanın divarlarına üzümü elə sürtəcəm. Bax, balasından ayrı düşmüş ana kimi. O qədər öpəcəm, o qədər öpəcəm onu ki. Sonra bax, dizlərimi yerə vurub Allaha yalvaracağım. Elə oradasa canım az. Allah eləməsin, xan. Yaxşı budur ki, bilirsən nə edərik? O vaxtki kimi cavanları yığarıq cıdır düzünə. Yaxşı bir yallı gedərik. Hey! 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 Mən sonuncu qədəhimi içirəm. İç, iç, tez ol. Ver onu, ver onu gizlədim. Hə, doğrudan. Hə. Yolda başıma bir iş gəlsə, meydimi üstündə doğulmadığım torpağın altında bastırma. Mütləq Qarabağa apar. Ölümdən danışma, xan.
Qarabağa qayıdırıq, vətənə qayıdırıq. Sən rahat yat, mən səni inşallah Şuşada oyadaram. Şuşada! Yat. Ya Allah, gəlirəm Şuşa. Gəlirəm. Şah buyurdu ki, Pənahəli xan onun xeyrxah dostu olub. Ona görə də onun cənazəsini gərək hörmətlə Qarabağa yola salaq. Allah şahdan razı olsun. İndi yayın oğlan sağıdır. Meyiz yolda xarab olmasın deyə gələk onu yaraq, təmizləyək. İçin ədviyyatla doldurub sonra yola salaq. Yox, meydi yarmaq günahdır. Olmaz, qoymaram. Qoymaram, qoymaram. Toxunmayın, toxunmayın, toxunmayın. Qalx, Pənahəli xan, qalx ayağa, sənə belə ölmək yaraşmaz. Qalx, qalx, oyan. Oyan! Oyan! Hey.